Azərbaycan yenə diqqət mərkəzindədir. Ölkə vacib bir tədbirə ev sahibliyi edir. Bakıda Cənub Qaz Dəhlizi Məşvərə Şurası çərçivəsində nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərə Şurası çərçivəsində nazirlərin 1-ci iclası keçirilir. İclasda Azərbaycanın təkcə regionun deyil, həmçinin Avropanın enerji təhlükəsizliyində oynadığı rol və imkanlardan danışılıb. O da vurğulanıb ki, rəsmi Bakı çox önəmli layihələrdə həm iştirakçı, bəzən də təşəbbüskar olmaqla Avropanı gözlənilən enerji böhranından xilas edib. Ona görə ki, bugün 15 ölkənin nümayəndəsi iştirak edir. Amerika Birləşmiş Ştatlarından, Böyük Britaniyadan nümayəndə heyət iştirak edir. Eyni zamanda Avropa İttifaqı Komissiyasının enerji məsələləri üzrə komissarı iştirak edir. Bu hər şeydən öncə Azərbaycanın yeni tarixi mərhələdə Avropaya yeni statusla inteqrasiya eləməsi hadisəsidir. Azərbaycanın milli maraqlarının dünya siyasətini təyin edən güc mərkəzləri ilə öz maraqlarını inteqrasiya etməsi hadisəsidir. Təkcə onu demək kifayətdir ki, Azərbaycanın Cənub Qaz Dəhlizi Boru Kəməri sistemi elə layihələndirilib ki, gələcəkdə mümkün əlavə qaz həcmlərinin təchiz edilə bilməsi üçün onun ötürücülük gücü öz ilkin ötürücülük gücünün iki misli qədər artırıla bilər ki, bununsa günümüzdə Avropa üçün hansı əhəmiyyətə malik olduğunu görməkdəyik. Nəzərə alsaq ki, Cənub Qaz Dəhlizi Azərbaycan Prezidenti Cənub İlham Əliyevin siyasi iradəsinin əsasında formalaşan, reallaşan bir layihədir və bu layihə artıq Avropanın enerji təhlükəsinin sözü tövbə verir. Avropada yalnız Cənub Avropa deyil, eyni zamanda Mərkəz-Şərqi Avropa ölkələri bu layihədən istifadə edirlər və enerji təhlükəsini formalaşdıra bilirlər. Azərbaycan Avropa İttifaqına qaz ifrazatını ötən il 39% artırıb, 12 milyard kubmetrə yaxın mavi qaz ifraz edib. Ümumiyyətlə, son 2 ildə Azərbaycanın Avropaya mavi qaz ifrazatı 7 milyard kubmetrə yaxın olur. Bərpa olunan enerji istehsalının artmasını da nəzərə alsaq, belə görünür ki, Azərbaycan Avropanı təbii qazla planlaşdırılandan daha çox təmin edə biləcək. Azərbaycan artıq Avropa bazarından da yaşıl enerji ilə çıxır. Ötən il imzalanmış yaşıl enerji ilə bağlanlaşma imkan verəcək ki, Azərbaycan alternativ mənbələrdən əldə etdiyi enerjidir. Gürcüstan, Qaradəniz vasitəsilə Rumıniya, daha sonra Macaristana ifraz edə bilsin. İlkin olaraq illik 4000 megavat enerjinin Avropa bazarına çıxarılması nəzərdə tutulur. Və təbii ki, bütün bunlar ona xəbər verir ki, Azərbaycan Avropa bazarının yalnız ənənəvi resurslarla deyil, eyni zamanda innovativ mənbələrdən əldə edilən enerji məhsulları ilə çıxma imkanı malik olacaq. Bu toplantı, səslənən bəyanatlar, göstərilən hədəflər Azərbaycanın verdiyi vədlərin öhdəsindən gəlmək imkanlarının yüksək olduğunu Avropaya bir daha göstərdi. Bu həm də Azərbaycanın alternativ enerji mənbələrinin Avropanın əksər ölkələrini təmin edəcək səviyyədə olduğunun göstərisi və təsdiqidir. Və ən azı bir əsri əhatə edəcək qaz ehtiyatlarının ixrac potensialının varlığı mesajının çatdırılması idi. Böyük ehtimalla Qərb bu çətin dönəmdə Azərbaycanın bu sədaqətini və etibarını unutmayacaq. Ehtimadı bir qədər də artıracaq.